Bu gün 1 aprel tarixində Azərbaycan Silahlı Qüvvələrinin polkovniki, Azərbaycan Silahlı Qüvvələrinin 2-ci Ordu Korpusunun komandiri məabili, Vətən müharibəsinin şahidi, Azərbaycanın milli qəhrəmanı Şükür Həmidovun doğum günüdür. Cənnətdəki ilk doğum gününüz mübarək olsun, qəhrəman şahidimiz. Doğma yurdunun işğaldan azad edilməsi əməliyyatları zamanı şəhid olan Həmidov Şükür Nərimanovlu 1975-ci il aprelin 1-də Qubatlının Armutluq kəndində anadan olub. O ailədə on uşaqdan biri oldu. Gənçlik illərindən mərdliyi və cəsarəti ilə yoldaşlarından fərqlənirdi. Şükür Həmidov 1993-cü ildə Bakı Ali İmam Qışqın Komandirləri Məktəbinə daxil olub. Hələ təhsilini hərbi litseydə davam etdirən zaman könüllü olaraq döyüşlərə qatılmaq arzusunda olduğunu bildirib. O 1995-ci ildə moto ataca ixtisasına yiyələnmərek Leytenant rütbəsində Naxçıvanda hərbi hissələrin birində tağım komandiri kimi fəaliyyətə başlamış. Orada mayor tərbi rütbəsinə qədər yüksəlib. Daha sonra bölük komandiri, tabor komandirinin maddi-texniki təminat üzrə müavini vəzifəsində xidmət edib. Şükür Həmidov 2008-ci ildə hərbi akademiyanın müdavimi olduqdan sonra müxtəlif hərbi hissələrdə tabor komandirliyi, qəravət rəisi, hərbi hissə komandiri kimi vəzifələrdə çalışıb. Şükür Həmidov 2016-cı il aprel döyüşlərində Lala Təpə yüksəklikliyinin azad edilməsi uğrunda döyüşlərdə böyük şücaət göstərib. Azərbaycan Respublikası Prezidentinin 22 aprel 2016-cı il tarixli sərəncamı ilə Şükür Nərimanovlu Həmidov Azərbaycan milli qəhrəmanı adına layiq görülüb. Bundan əlavə, Nələtəpə yüksəklikliyinin azad edilməsi əməliyyatı zamanı göstərdiyi şücaətə görə Şükür Həmidova vaxtından əvvəl polkovnik tərbi kiçisi verildi. Sınaqdaşları bildirirlər ki, Şükür Həmidovun ən böyük arzusu işğal altındakı torpaqlarımızı, eləcə də doğma yurdu olan Qubaçı rayonunu işğaldan azad etmək olub və o Qubadlının bəzi kəndlərinin azad edilməsi əməliyyatlarında iştirak edib qeyd edək ki, milli qəhrəman Şükür Həmidov 22 oktyabrda Qubaqlı rayonunun azadlığı uğrunda gedən döyüşlərdə şəhid olub. Prezident İlham Əliyev onun adını, doğulduğu və azadlığı uğrunda şəhid olduğun Qubaqlı rayonunda əbədləşdirəcəyini bildirdi. İki övladını atasız qoyub vətənə əmanət edən Fülhəmidov Azərbaycan hərp tarixində unudulmayacaq qəhrəmanlar sırasına adına qızıl hərflərlə yazdı